Bismillah ve elhamdülillah ve salatu ve selamu ala Resulillah. Eşhedü en la ilahe illallah vahdehu la şerike leh ve eşhedü enne Muhammeden abduhu ve resuluhu amma ba'd. Demeli keçen dersimizdə müellifin İbrahim Aleyhisselam'ın dini barəsində olan sözünü götürmüşük ki, buyurdu ki, bil ki İbrahim'in dini olan hənflik Allah'a dini ona ixlaslı olarak ibadet etməndir. Və həqiqətən bu məsələ tək Allah'a ibadet etmək, hənif dini ilə əmri Allah Azze ve Celle'nin bütün əvvəlkilərə və axırçılara, cinlərə və insanlara əvvəllərindən axıra qədər etdiyi əmridir. Əksinə Allah Subhanahu ve Teala bütün bəşəriyyəti bundan ötürü yaradıb. İnsanları və cinləri bundan ötürü yaradıb. Tək Allaha ibadət etmək və ona heç bir şeyi şərik qoşmamaq. Və Şeyx Həfizahullah buyurur ki, Allaha and olsun ki, vallahi deyir, Allah Teala bizi nə yemək, nə içmək, nə vəzifələnmək, nə mal dövlət yığmaq, nə evlənmək, nə ev tikmək, bunlardan ötürü Allah Teala bizi yaratmayıb. Belə şeylərdən ötürü yaratmayıb. Allahın bizi yaratmasında olan əsas qayə, əsas məqsəd bu həqiqət, bu əzəmətli həqiqətə görə yaradıb Allah Teala bizi. O da tək Allaha ibadət edib, ona heç bir şeyi şərik qoşmamaq. Allah səni buna görə yaradıb. Ona görə də müəllif rahimahullah bu həqiqət, böyük həqiqətə dəlil gətirir və deyir ki, وَمَا خَلَقْتُ الْجِنَّ وَالْاِنْسَ اِلَّا لِيَعْبُدُونَ Allah Teala buyurur ki, mən cinləri və insanları yalnız mənə ibadət etmək üçün yaratdım. Dəlil budur. Yəni, bu həqiqətin, bu böyük həqiqətin dəlili budur ki, Allah Teala buyurur ki, وَمَا خَلَقْتُ الْجِنَّ وَالْاِنْسَ اِلَّا لِيَعْبُدُونَ Mən cinləri və insanları yalnız mənə ibadət etmək üçün yaratdım. Yəni, məni ibadətdə təkləşdirsinlər. Fikir verin, birinci Allah Teala inkar edir və sonra neyir? İstisna edir. Bu da lüğət əhlində, lüğətçilərə görə həsr və qəsr deyirlər buna. Yəni, hökmü zikr olunana nisbət etmək və başqasından inkar etməkdir. Yəni, Allah Teala buyurur ki, وَمَا خَلَقْتُ الْجِنَّ وَالْاِنْسَ اِلَّا الْيَعْبُدُونَ Birinci inkar edir. Cinləri və insanları yaratmadım, sonra yalnız mənə ibadət etməyi dəvətdir. Sonra istisna edir, ispat edir. Bu da nə deməkdir? Bu da o deməkdir ki, yəni Allah Teala'nın bizi yaratmasında əsas qayə, əsas məqsəd Allah Azze və Cəllənin məxluqları yaratmasında tək Allaha ibadət etmələridir. Onun heç bir şəriki yoxdur. Və kim bunu yerinə yetirərsə, bunu gerçəkləşdirərsə, xoşbəxt olan və müvəffəq olan insan odur, hansı ki Allah Teala nəyi vacib edibsə onun boynuna, onu yerinə yetirilmişdir və həyatı faydalı olan insan budur və əksinə həqiqi diri olan şəxs də həmin insandır. Ondan başqası diri sayılmır. Çünki həqiqi həyat qəlbin və ruhun həyatıdır. Maddi diri olsa da qəlbin və ruhun həyatı yoxdursa, o həqiqi həyat sayılmır. Amma yəni, bədəni olan həyat əsas məqsəd olunur, yəni əsas həyat, qəsd olunan həyat bədənin həyatı deyil. Çünki bədənin həyatında, maddi həyatda bütün canlılar, hətta həşaratlar və hətta heyvanlar müştərəkdir. Hamısı diridir. Elə deyir, qardaşlar. Lakin həqiqi həyat isə qəlbin və ruhun həyatıdır. Və o da yalnız Allaha tohidlə və Peyğəmbər sallallahu aleyhi və səlləmə tabi olmaqla hasil olur.
Necə ki Allah Teala buyurur ki: "Ya eyyuhellezine amenu stecibu lillahi ve lirrasuli iza daakum lima yuhyikum." Ey iman gətirənlər, peyğəmbər sizi həyat verəcək şeylərə çağırdığı zaman Allahın və peyğəmbərin çağırışına cavab verin. Deməli, nə xoşdur o şəxsə ki, o şəxsin qəlbini Allah Əzzə və Cəllə tuhidi ilə və bir də Peyğəmbərinə itaət etməklə, tabi olmaqla diriltmişdir. Və sonra müəllif buyurur ki, necə ki Allah Teala buyurdu ki: "Vəmə xələqtul cinnə vəl insə illə liyabudun." Mən cinləri və insanları yalnız mənə ibadət etmək üçün yaratdım. Buyurur ki: "Fəizə ərəftə ənəllâh xələqəkə li'ibədətihi fə'ləm ənəl ibadətə lə tüsəmmə ibadətən illə ma'at təvhid." Nə zaman ki bildin ki Allah səni yalnız və yalnız ona ibadət etmək üçün yaradıb, o zaman bil ki ibadət yalnız tuhidlə ibadət adlanır və sayılır. Birinci biz bildik ki Allah bizi niyə görə yaradıb? Bu birinci həqiqəti dərk elədik. Bildik ki Allah Taala bizi nə üçün yaradıb? Yalnız ona ibadət etmək üçün. Bunu bildin artıq. Bu sənin beynində, zehnində həkk olundu. Və sonra deyir, bunu bildikdən sonra bilməlisən ki, ibadət nə vaxt ibadətdir? O zaman ibadət ibadət sayılır ki, o ibadət tuhidlə yanaşı olarsa, tuhidlə eyni olarsa. Necə ki buyurur ki, namaz dəstəmazsız, təharətsiz namaz sayılmadığı kimi İbadət də tuhidsiz nə sayılmır? İbadət sayılmır. Əgər, buyurur ki, rahimahullah, əgər şirk ibadətə daxil olarsa, şirk qarışarsa ibadətə, artıq ibadəti zay edər. Körriyar, necə ki, təharətə hədəs daxil olduğu zaman təharəti körriyarsa. Biz bildik ki, namazın şərtlərindən biri nədir? Təharətdir. Təharətsiz namaz nədir? Qəbul deyil. Və təharətsiz namaz namaz sayılmır. Eləcə də ibadət nə ilə birlikdə olanda ibadət sayılır? Tohidlə bir yerdə. Tohidsiz ibadət nə deyil? İbadət deyil. Dəstəmazı da nə vaxt dəstəmazı, yəni necə ki dəstəmazı pozan şeylər insanın başına gəldiyi zaman dəstəmaz pozulursa, eləcə də ibadəti pozan şeylər də var. Onların ən əzəmətlisi, ən böyüyü də nədir? Şirkdir. Şirk baş verərsə ibadətdə nə olur? İbadət pozulur. Və şərhçi Şeyx Salih Hafizahullah buyurur ki, müəllif bu məsələdə də bu bilinəcək həqiqəti bəyan eləyir. Ki, bu həqiqət hər kəs bilməlidir. Lazımdır ki, bunu öyrənsin. Və bu, insanın zəhnində həkk olunsun. O da nədir? Birinci, dediyimiz kimi, Allah Əzzə və Cəllə səni nə üçün yaradıb? Ona ibadət etmək üçün. Bu həqiqət, bu birinci həqiqət, Allahın bizi ona ibadət etmək üçün yaratdığı olan həqiqət heç bir şək şübhə qəbul eləmir. Və heç bir bəhs, mübahisə, mücadilə, heç bir belə deyə də spor qəbul eləmir. Yəni, bu sən həkk olunmalıdır, bu qəbul olunan, rədd olunmayan bir nədir, bir həqiqətdir ki, Allah bizi niyə görə yaradıb? Ona ibadət etməyə döndürə. Lakin bunu, nə zaman ki bu məsələni, bu həqiqəti başa düşdüm, bundan sonra mühim bir məsələni başa düşməlisən. O da nədir? İbadət nə vaxt ibadət sayılır? İbadət nə vaxt ibadət olur? O da yalnız və yalnız tuhidlə yanaşı olarsa ibadət ibadət sayılır. Deməli, mütləqdir ki, ibadət tuhidlə yanaşı olsun. Tuhidlə bir olsun. İbadət tuhidlə bir yerdə olsun. Yoxsa həqiqətdə bu ibadət ibadət sayılmaz. Feillər olsa da həqiqətdə bu ibadət nə sayılmır? İbadət sayılmır. Bununla da
kim Allaha hər hansı bir ibadət edərsə və həmin o ibadətdə Allaha başqasını şərik qoşarsa, onun həmin Allaha olan ibadəti ibadət sayılmır. Və eləcə də kim Allaha hər hansı bir ibadət edərsə və həmin o ibadətində ixlaslı olarsa, qəsdini yalnız Allaha yönəldərsə, həmin ibadətində Allaha heç bir şərik qoşmaqsa, lakin başqa ibadətlərində Allaha şərik qoşarsa, yenə də onun Allaha elədiyi ibadət, əvvəlki o birinci ibadəti ibadət sayılmır. Sonra şeyx bu ki, məsələn, fikir verin, insan Allah üçün namaz qılır. Allaha ixlaslıdır namazında. Namazı ancaq Allaha qılır. Allahdan başqası üçün qılmır. Lakin duasında Allaha şərik qoşur. Həmin insanın, sual verir şeyx, namazı ibadət sayılır yoxsa sayılmır? Sayılır? Yox, sayılmır. Niyə? Sayılmır. Çünki şərik qoşdu. Ayrı olsa belə, istəyir bir ibadətdə olsun şeyh, məsələn, hər hansı bir ibadətdir, dua eləyir məsəl üçün. Duanı Allaha da eləyir, başqasına da eləyir. Nəziri Allaha da eləyir, başqasına da eləyir. Yəni, bu Allaha ixlaslı olmadı, şərik qoşdu. İbadət sayılır, sayılmır? Sayılmır. Keçək başqa növünə, namazın, orucun, zəkatın Allah üçün elədir. Amma nəziri Allahdan başqasına elədi. Həmin o elədiyi ibadətlər ibadət sayılır, yoxsa sayılmır? O da nə olunur? İbadət sayılmır. Çünki bu qayda, hansı ki bu qaydanı biz nə etməliyik, bilməliyik, hifz etməliyik, o da nədir? İbadət yalnız tohidlə ibadət sayılır. İbadət yalnız və yalnız tohidlə ibadət sayılır. Və tohid də vacibdir ki, bütün ibadətlərdə tohid olsun. Bütün ibadətlərdə tohid olsun. Tək bir ibadətdə yox. Və yaxud 100 nə ibadət edirsən, 99-unda tohid olub, birində yox. 99 ibadətində tohid varsa, birində şirk varsa, 100-ü nədir? 100-də batil olur. Yəni, ibadəti yalnız tək Allaha sərf etməlisən. Əgər birində Allaha təkləşdirərsənsə, başqasında Allaha şərik qoşarsansa, o zaman bu ibadətlərdən heç biri ilə faydalanmazsan. Etdiyin ibadətlərdən heç biri ilə faydalanmazsan, yalnız sənə qalan nə olar? Yorğunluq olar, çalışarsan, vuruşarsan, yorularsan, nəticə də nədir? Nəticə heç nə. Put. Sıfır. Heç nə yoxdur. Yalnız və yalnız nədir? Ağrıdıcı, yəni bir şey var, diqqətli olun. Yəni, insan ibadət elədi. İbadət elədi. Şərik qoşdu. Nəticə nədir? Sıfır heç nə. Sıfır olsaydı, dərd yarıydı. Sıfır da deyil, Allah qatında əbədi ağrıdıcı əzab. Şirk qoşana. Allah da Allah qoşana. Yəni, sıfır olsaydı, dərd yarıydı. Sıfır olsaydı, yüngül olardı. Sıfır olması ilə yanaşı, əməllərin hamısı getirməsi ilə yanaşı, əbədi əzab, ən böyük günah və ən şiddətli cəza. Deməli, tohid budur, qardaşlar. Hansı ki, müəllif bunu bizə bildirir və bu tohid də elə bir əsasdır ki, əməllər yalnız onun üzərində qurulduqda qəbul olur. Tohid nədir? Əsasdır. Əməllərin üzərində qurulduğu əsasıdır. Kimin əsası yoxdursa, elə bil ki, havada qurub, binasını havanın üstündə qurub, uçur. Və yaxud suyun üzərində qurub binasını. Əsası yoxdur. Fundament yoxdur, fundament. Tohid nədir? Əməllərin üzərində qurulduğu fundamentdir. Fundamentsiz bina nədir? Yoxdur. O binanın həqiqəti yoxdur. Nə də ki, o bina
qurulmayacaq. Allah qatında ondan fayda götürməyəcək insan. Hərəkətləri olsa belə. O hərəkət edir, qalxır, durur, gedir, gəlir, əziyyət çəkir. Feilləri var. Lakin əsas ibrət nədir? Əsas ibrət Allah qatında qəbul olmasıdır. Allah da yalnız ixlaslı olan ibadətləri, özünün rızası üçün olan ibadətləri və yalnız və yalnız tək onun üçün sərf olunan ibadətləri qəbul edir. O ibadətlər ki, onu yalnız Allaha o ibadətlərdə təkləşdirirsən və yalnız Allahı razılığın istəyirsən, Allaha başqasının razılığın istəmirsən. Niyyətin yalnız Allahdır. Peyğəmbər sallallahu əleyhi və səlləm bizi üçün açıq, aydın qayda qoyub. Günəş kimi aydındır. Qəbul olunan və olunmayan ibadətlər barəsində. Nə Allah qatında qəbul olur, nə isə Allah qatında qəbul olunmur. Peyğəmbər sallallahu əleyhi və səlləm artıq bu barədə qayda qoyub. Nə fayda verir, nə fayda vermir. Nə qəbul olur, nə qəbul olunmur. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, İnna Allaha la yaqbalu min al-amali illa ma kana lahu khalisan wa ftughiya bihi wajhuhu. Allah Taala əməllərdən yalnız və yalnız ona ixlaslı olaraq və üzünü istəyərək edilən ibadətləri qəbul edir. Yalnız ixlaslı olaraq, yəni yalnız tək Allaha yönəlir, başqasına deyil və niyyət də qəsd də yalnız kimdir? Allahdır, başqa şey deyil. Hədisi Şeyx Albani səhidir. Bundan savaysın, deməli, Allah da alanı inəmir, qəbul eləmir. Ona görə də, qardaşlar, diqqətli olmaq lazım. Bu dərs özümüzə aiddir. Bax, özümüz oturmuşuq, öyrənirik, bilirik, əməl eləyirik, ibadətlər eləyirik, özümüzü qoyaq bu yerə. Bu məsələ artıq bitmiş bir məsələdir. Bu məsələyə hüküm verilib, qurtarıb, bitib bu məsələ. Ya ibadətlərimizin hamısı Allah üçün olmalıdır, belə olmalıdır, başqa cür olmalı deyil. Yoxsa əks təqdirdə ibadətlərimizin heç biri ilə faydalanmayacaq. Bundan sonra da insan özü özünü qınasın, çünki haqq ona bəyan oldu. Şirk ibadətə nə vaxt daxil olursa olsun, ibadəti körləyir, zay eləyir, silib aparır. Bunun da misalı təharəti pozan şeylər kimidir. Eynisi ilə. Elə fikir verin ki, insan dəstəmaz alır. Gözəl şəkildə dəstəmaz alır. Dəstəmazını tamamlayır. Bütün sünnələrini yerinə yetirir, rükunlarını yerinə yetirir, şərtlərini yerinə yetirir, vaciblarını yerinə yetirir. Sonra təkbir etməmişdən qabaq dəstəmazını pozur. Sonra namaz qılır. Elə namaz qılır ki, ondan uzun namaz yoxdur. Və yaxud ondan xuşulu namaz yoxdur. Ondan gözəl namaz yoxdur. Ən gözəl şəkildə, xuşulu şəkildə bu namazını qılır. Nə deyirsiniz bu adamın namazı barəsində? Qəbuldur namazı? Yox. Niyə? Vallahi qəbul deyil. Niyə? Çünki Allah Taala, yəni dəstəmazı olmayan namaz qılanın namazını qəbul etmir. Bu qaydanı Peyğəmbər sallallahu əleyhi və səlləm bizə bəyan eləyir. Deməli, eləcə də təvhid. Yəni, təvhidi də necə ki, dəstəmazı pozan şeylər var, təharəti pozan şeylər var, eləcə də təvhidi pozan amillər var. Bu, artıq qəbul olunmuş bir qaydadır. Və şeyx buyurur ki, bu şeyxin buna misal çəkməsi, təharətə misal çəkməsi 100% doğru misaldır. Çünki təvhid təharət mislindədir. Əksinə, təvhid ən böyük təharətdir, ən böyük təmizlikdir təvhid. Şirk isə nəcasət kimidir. Əksinə, şirk ən böyük nəcasətdir və ən çirkin, ən murdar nəcasətdir. Nəcasət
insanın təharətinə daxil olduqda onu körləyir. Və eləcə də şirk təvhidə daxil olduqda onu körləyir. İnsan ibadətləri ilə faydalanmır. Təvhidi ilə faydalanmır. Allaha itaəti ilə faydalanmır. Yalnız təvhidini təzəliyərsə, onda faydalanır. Yalnız Allaha tövbə edərsə, şirkini tərk eləyərsə, onda faydalanır. Allaha qayıdarsa, hənif olaraq ibadətləri yalnız ona sərf edərsə, o zaman faydalanır. Və şeyh deyir ki, hənif barəsində danışır ki, فَإِنَّ الْحَنِفِيَّةَ مِلَّةَ اِبْرَاهِيمِ Yəni, İbrahimin dini olan hənifliyik Allaha dini tək ona ixlaslı olaraq sərf etməkdir. Buyurur ki, əl-hənif, hənif nədir? Hənifin mənasında deyiblər ki, hənifin mənası əl-məil, anil-batili iləl-haq. Yəni, batildən haqqa meyl edən deməkdir. Batildən haqqa meyl edən deməkdir. Və şirkdən də tohidə meyl edən deməkdir. Yəni, meyl edən yönələn deməkdir. Meyl edir, yönəlir, əylir. Yəni, batildən haqqa yönəlir. Batildən haqqa yönəlir. Və şirkdən də hara yönəlir? Şirkdən də tohidə yönəlir. Ona görə də deyir, əyğında əyrilik olana, yəni məil əylən deməkdir, yönələn deməkdir. Ərəblər əhnəf deyirlər. O şəxsin ki, əyğında əyrilik var, ona nə deyiblər? Əhnəf deyirlər. Çünki bu əyğin bir barmaqları o birisinə tərəf yönəlir. Və şəriətdə də hənif nə deməkdir? Şəriətdə də hənif zəlalətdən doğru yola yönələn deməkdir. Əl-məl ənil-dalaləti iləl-istiqamə. Yəni, zəlalətdən doğru yola yönələn deməkdir. Əl-Rağib, rahiməhullah, müfrədət kitabında deyir ki, Əl-hənəf huvəl-meylu ənil-dalaləti iləl-istiqamə. Hənəf nədir? Zəlalətdən doğruluğa, doğru yola yönətməkdir. Yuqabilul cənəf. Əksi isə müqabilində hansı kəlimə gəlir? Cənəf. Cənəfdə hənəfin əksidir. Cənəf doğru yoldan zəlalətə yönəlməkdir. Hənəf isə zəlalətdən doğru yola yönəlməkdir. Ona görə də Allah dərlər ki, Fəmən xafə min musin cənəfən. Kim də vəsiyyət edənin haqsızlıq etməsindən qorxarsa. Deməli, hənəf nə idi? Hənəf zəlalətdən doğru yola yönətməkdir. Və hənif də budur, hansı ki zəlalətdən doğru yola yönəlir. Nə üçün tohid hənifiyyə adlanıb? Nə üçün tohid dini hənifiyyə adlanıb? Və niyə görə İbrahim əleyhissalam hənif adlanıb? Allah Teala buyurur ki, İnnə İbrahimə kənə ümmətən qanitən lilləy hənifən. Nəhl surəsinin 120-ci ayəsi. Allah Teala deyir ki, həqiqətən İbrahim ümmət idi, yəni imam idi, qanitən lilləhi Allah üçün mütü idi, hənifən və hənif idi. Allah Teala İbrahim əleyhissalamı hənif adlanır. Şeyx buyurur ki, elm əhli deyir ki, İbrahim əleyhissalam o zaman ki, bu dəvətlə, yəni tohid dəvəti ilə öz qövmünə qarşı çıxdı, o zaman deyir, insanlar zəlalət zülmətində batırdılar. Və İbrahim əleyhissalam da deyir, onlardan haqqa yönəldi və dini də onların o zəlalət dinindən, batil dinindən, haqq dininə nə elədi? Yönəldi. Və bu da nədir? Hənif olan da budur. Haqqdan batilə, batildən haqqa yönələn. Və üçüncü rəydə deyir ki, şeyx buyurur ki, və deyilir ki, hənəf doğru yolda, hənəfin özü doğru yolda olmaq deməkdir. Yəni, burada tam əksi gedir. Çünki birinci rəy nə idi? Zəlalətdən haqqa yönəlmək və bir də deyiblər ki, hənəf istiqamədir, doğru yolda olmaq deməkdir və deyir, əhnəf, ona görə əhnəf deyiblər, o nikbinlik babından əyri olana deyiblər ki, əhnəf, yəni düz olan.
Elə ki, axsaq deməyiblər, əyri qıç deməyiblər, deyiblər ki, doğru qıç. Niyə görə? Nikbinlik babından. Eləcə də ərəblərdə belə bir üslub var. Misal üçün, əqrəb sancana səlim deyirlər. Səlim də bildik ki, sağlam deməkdir. Niyə görə? Nikbinlik babından ki, inşallah ki, Allah onu neynəsin, sağ atsın. Və eləcə də səhraya ərəblər məfəzə deyirlər. Məfəzə nədir? Məfəzə qurtuluş yeri deməkdir. Amma əslində səhra nədir? Məhləkədir. Yəni, ölüm yeridir. Hansı ki, səhraya düşən su yox. Orada qalıb məhv olar deyə səhraya məfəzə deyiblər nikbinlik babından. Və başqa bir rəy də deyir ki, yəni hənəf nə deməkdir? Hənəf bir şeyə doğru yönəlmək deməkdir. Və bu da, yəni, başqasını arxana çevirmək gərəkdir. Əgər sən bir şeyə tərəf yönəlirsənsə, artıq arxanı neynirsən? Arxanı başqasına çevirirsən. Kim Allaha tərəf yönələrsə, Allaha tərəf yönələrsə, o hənifdir və bu onu gərəkdirir ki, həmin insan Allahdan başqasına neynəsin? Başqasına arxa çevirsin, ondan üzünü çevirsin. Axırı şeyx buyurur ki, şəhid odur ki, yəni bu tohidin həqiqətidir. Tohidin həqiqəti odur ki, Allaha yönələsən, Allaha tərəf üzünü çevirəsən, Allahdan başqasından üz döndərəsən, Allahdan başqasından yönələsən, uzaqlaşasan, yalnız neynirsən, Allaha üst döndərsən. Yəni, Allahla tohidin həqiqəti nədir? Həniflik nədir? Həniflik tohidin həqiqətidir. Hənif dini tohidin həqiqətidir ki, sən Allaha yönələsən və Allahdan qeyrisindən üz döndərəsən və ondan uzaqlaşasan və bununla da sən öz ibadətinlə və itaətinlə faydalanarsan, bundan başqası isə heç bir fayda verməz. Əksinə, insan şirkə düşərsə, elə bir ziyana uğrayar ki, o ziyandan başqa ziyan yoxdur.